Qoç bürcü. İyul ayı iş baxımından uğurlu olacaq. Əvvəllər həll edilə bilməyən işlərdə irəliləyiş ola bilər. Siz düzgün prioritet verəcəksiniz, açıq-aydın ümidsiz layihələrə vaxt itirməyəcəksiniz. Yeni problemlərin həllinə yanaşmanız rəhbərliyi çox sevindirəcək. Ola bilsin ki, ayın sonuna kimi karyera nərdivanını yüksəldəsiniz. İyul ayında gəlirlər arta bilər. Bununla belə maliyyə məsələlərinə çox ciddi yanaşmalı olacaqsınız. Sövdələşmələr, böyük alışlar bağlamağa tələsməyin. Düzgün qərar vermək üçün öz təcrübəniz kifayət etməyə bilər, kiminlə məsləhətləşə biləcəyinizi düşünün. Şəxsi münasibətlər bəzən gərgin ola bilər. Bəzən elə gəlir ki, sizin üçün xüsusilə əziz olan insanlar sizi başa düşmürlər və hətta anlamağa belə cəhd etmirlər. Amma burada da müsbət tendensiyaların təsiri nəzərə çarpacaq. Qeyri-müəyyən situasiyalarda siz bunu həll edə biləcəksiniz, sevildiyinizi, dəstəkləndiyinizi və qiymətləndirildiyinizi hiss edəcəksiniz. Buğa bürcü. Sizi kifayət qədər əlverişli bir ay gözləyir, amma yenə də çətinlik çəkmədən deyil. Həmişəkindən daha çox vəzifələr və narahatlıqlar olacaq və tez-tez bir anda bir neçə işin öhdəsindən gəlməli olacaqsınız. Amma şərait necə inkişaf etsə də özünüzü dalana dirənməyəcəksiniz, həmişə çıxış yolu tapacaqsınız, hətta bəzi çətin vəziyyətlərdən də faydalanacaqsınız. Təbii ki, onsuz da kifayət qədər həyat təcrübəsi olan buğa üçün daha asan olacaq. Bürcün bu cür nümayəndələri ən yaxşı şəkildə necə davranacağını tez başa düşəcəklər. Qalanları təcrübəsi bir dəfədən çox kömək edən köhnə tanışlardan məsləhət almalıdır. Qızıl dağlar və asan qələbələr vəd edənlərə inanmayın. İyul ayında böyük irəliləyiş əldə edə bilərsiniz, lakin bunun üçün bir qədər iş lazım olacaq. Ayın əvvəli şəxsi münasibətlər baxımından çox əlverişli olacaq. Sevdiklərinizlə ünsiyyət qurmaq asan olacaq və yeni tanışlıqlarla tez razılaşacaqsınız, ünsiyyət xoş olacaq. Lakin sonradan uzun müddətdir davam edən fikir ayrılıqları arta bilər. Qızğın mübahisələr və incikliklər istisna edilmir. Bu zaman təmkinli olmaq, impulslara boyun əyməmək bacarığı sizə çox faydalı olacaq. Əkizlər bürcü. Səbr toplamağa dəyər, iyul ayında bu lazımlı olacaq. Dərhal məqsədə doğru yolu tapsanız, düzgün strategiya və taktika seçsəniz belə, çətin ki, tez uğur qazanasınız. Hadisələr həmişəkindən daha yavaş inkişaf edə bilər və buna bir şəkildə təsir edə bilməyəcəyiniz ehtimalı azdır. Biznes sferasında daha diqqətli olmalısınız, xüsusən də tez-tez tanımadığı insanlarla ünsiyyət qurmalı, onlarla bir növ birgə fəaliyyətdə razılaşmalısınız. Sizi öz tərəfinə çəkməyə çalışaraq bir çoxları yerinə yetirmək niyyətində olmadan vədlər verəcəklər. Kimə güvənə biləcəyinizi və kimə etibar edə bilməyəcəyinizi anlamaq üçün biraz vaxt lazımdır. Ancaq şəxsi münasibətlərlə əlaqəli hər şeydə intuisiyaya arxalana bilərsiniz, o nə edəcəyinizi zamanla sizə xəbər verəcəkdir. İyul ayı tanışlıq üçün əlverişli olacaq, bir çox əkizlər yeni dostlar qazanacaq. Romantik münasibətlərin başlanğıcı da mümkündür. Bununla belə onların dərhal istədiyiniz kimi inkişaf etməsi ehtimalı azdır. Gərgin anlar, xoşagəlməz sürprizlər ehtimalı var. Xərçəng bürcü. İyulun yaxşı keçməsi üçün mümkün qədər tez nail olmaq istədiyiniz məqsədlərə qərar verməyə, prioritetlər təyin etməyə çalışın. Hər şeyi bir anda etməyə çalışmayın, bu həyəcandan başqa heç nə gətirməyəcək. Bir işdən digərinə keçərək ardıcıl hərəkət etmək daha faydalıdır. Bu ay yeni başlanğıclar, xüsusən də biznes sahəsində əlverişlidir. Mümkündür ki, sizə yeni iş təklif olunsun və sürətli karyera yüksəlişi böyük ehtimaldır. Yaradıcılıqla məşğul olan xərçənglər qarşısında maraqlı imkanlar açılacaq. Bürcün bu cür nümayəndələri istedadları üçün gözlənilməz istifadələr tapacaqlar. Ola bilsin ki, köhnə hobbinizi gəlir mənbəyinə çevirmək istəyirsiniz və bunu tez bir zamanda etmək olar. Ailə münasibətləri ahəngdar şəkildə inkişaf edəcək. Qohumlarla mübahisələr üçün heç bir səbəb olmayacaq, bütün fikir ayrılıqları və mübahisələr keçmişdə qalacaq. Səfərlər yaxşı nəticələnəcək, başqa şəhərlərdə və ölkələrdə yaşayan dostlara baş çəkə bilərsiniz. Romantik hobbilər istisna edilmir və ilk baxışdan sevgi olduqca mümkündür. Şir bürcü. İyulun əvvəlində biznesdə gecikmələr ola bilər və ümumiyyətlə hadisələr istədiyinizdən daha ləng inkişaf edəcək. Dəstəyinə ümid etdiyiniz insanlar razılaşmaları poza bilər, buna görə də planlarınızı dəyişməli olacaqsınız.
Ayın ortalarına qədər təşkilati məsələləri həll etmək, yaxın gələcəkdə sizə lazım ola biləcək bütün sənədləri tərtib etmək məqsədə uyğundur. Sonradan hadisələr sürətlə inkişaf etməyə başlayacaq, sadəcə olaraq buna tab gətirməyəcəksiniz. Anlaşılabilirlik münasibətlərdə vacibdir, həm işgüzar, həm də şəxsi. İyulun ilk yarısında şübhəli reputasiyaya malik olan insanlar sizə tərəf çəkiləcək, bəziləri hətta özünü şirnikləndirməyin yolunu tapacaqlar. Ancaq ən vacib məsələlərdə yenə də yalnız özünüzə güvənəcəksiniz, buna görə də ciddi problemlər olmayacaq. İyulun ikinci yarısı bir çox maraqlı imkanlar açacaq. Bu zaman işgüzar və şəxsi münasibətlərdə yaxşılığa doğru dəyişikliklər ola bilər. Bir çox şirlər həqiqi dostlar və etibarlı müttəfiqlərin əhatəsində olduqlarını hiss edəcəklər. Yaxınlarınızla fikir ayrılıqları keçmişdə qalacaq, ailə üzvləri bir çox təşəbbüslərinizi həvəslə dəstəkləyəcəklər. İyulun sonu romantik münasibətlər baxımından xüsusilə uğurlu olacaq. Bürcün nümayəndələrinin ən vəhşi xəyalları gerçəkləşə bilər. Qız bürcü. İyul ayında intuisiyanızı xüsusilə diqqətlə dinləməlisiniz. Məhz onun məsləhətləri sizə sürətlə irəliləməyə, hədəflərinizə çatmağa kömək edəcək. Əvvəllər gizlədilənləri görəcək, uzun müddət düşündüyünüz suallara dəqiq cavablar alacaqsınız. Uzun müddətli planlarınızın və prioritetlərinizin dəyişməsi mümkündür. Bürcün bəzi nümayəndələri hətta həyatlarında yeni bir səhifə açmaq istəyəcəklər. Yaxşı, iyul bunun üçün çox yaxşı vaxtdır. Bir çox vacib şeyə fərqli baxacaq, özünüzə qarşı dürüst olacaqsınız, heç kimin sizi çaşdırmasına, sizi aldatmasına, çaşdırmasına icazə verməyəcəksiniz. Sizin üçün təkcə dost deyil, həm də mentor olacaq qeyri-adi bir insanla tanış olmaq mümkündür. Romantik bir cazibə də olduqca mümkündür və yeni münasibətlər düşündüyünüzdən daha sürətlə inkişaf edəcəkdir. İşgüzar əlaqələrdə aydınlıq vacibdir. Şübhəli reputasiyası olan insanlardan uzaq durun, heç kimin sizi riskli hekayələrə sürükləməsinə imkan verməyin. İyul ayında etdiyiniz hər hansı sövdələşmələr qanuni cəhətdən etibarlı olmalıdır. Tərəzi bürcü. İyulun ilk yarısını mümkün qədər məhsuldar keçirməyə çalışın. Məhz bu zaman iş baxımından xüsusilə əlverişli, vacib məsələlər üçün uyğun olacaq. Gəlirlərin erkən artımını vəd edən əməkdaşlıq təklifləri ehtimal olunur. Ancaq asan pula güvənməmək daha yaxşıdır. Yəqin ki, çox çalışmalı olacaqsınız. Qohumları ziyarət edə, son vaxtlar darıxdığınız insanları görə bilərsiniz. Köhnə əlaqələri bərpa etmək mümkün olacaq, mübahisə etdiyiniz şəxslərlə barışmaq çətin olmayacaq. Romantik münasibətlərdə təşəbbüsü ələ almağa hazır olun. İyul ayı bunun üçün ən yaxşı vaxtdır. Məhz səyləriniz sayəsində sevilən bir insanla bir çox fikir ayrılıqları keçmişdə qalacaq. Mümkün planlaşdırılmamış xərclər. Ola bilsin ki, bunlar ailənin artan ehtiyacları və ya sizə yaxın birinin çoxdankı arzusunu yerinə yetirmək istəyinizlə əlaqəli olacaq. Lakin nağd pul daxil olmaları istisna edilmir ki, ümumilikdə maliyyə mənzərəsi əlverişli olsun. Əqrəb bürcü. İyul bir çox əqrəbləri yaxşılığa doğru dəyişikliklərlə sevindirəcək. Düzdür, hadisələr çox tez inkişaf etməyəcək və hər şeyin öz-özünə yaxşı olacağına inanmamalısınız. Təşəbbüsü vaxtında ələ alıb verməməyinizdən, məsuliyyəti öz üzərinizə götürmək istəməyinizdən çox şey asılı olacaq. Biznesdə israrlı olmaq xüsusilə vacibdir. Onsuz artıq çox səy göstərdiyiniz layihələrdə işləri uğurla başa çatdıra bilməyəcəksiniz. İyul ayında qazanılan təcrübə şübhəsiz ki, bir dəfədən çox faydalı olacaq. Bir çox əqrəblər də faydalı əlaqələr quracaq, istənilən şəraitdə arxalana biləcəkləri müttəfiqlər tapacaqlar. Peşəkar tədbirlərdə daha tez-tez iştirak etməyə çalışın, sizi maraqlandıran məsələlərin açıq müzakirələrində fəal iştirak edin. Bürcün bir çox nümayəndəsi üçün şəxsi münasibətlər arxa plana keçəcək. Amma burada da müsbət tendensiyaların təsiri nəzərə çarpacaq. Dostları həmişəkindən daha tez-tez görəcəksən və hər görüş sevinc gətirəcək. Romantik görüşlər də eyni dərəcədə yaxşıdır. Gənc əqrəblər sevgilərini qarşılaya bilərlər. Oxatan bürcü. Ayın əvvəlində sakit qalmaq vacibdir. Xüsusilə böyük planları olan oxatanlar üçün bu dəfə olduqca çətin ola bilər. Həmişəkindən daha tez-tez gərgin bir mühitdə çətin məsələləri həll etməli, maraqlarınızı qorumalısınız. Peşəkar fərqlər arta bilər. Uzun müddətdir pis düşünənlər sizə yenidən özlərini xatırladacaq, sizə problem yaratmağa çalışacaqlar.
Artıq sizdən xeyli güc alan rəqabətin kəskinləşməsi də istisna deyil. Əsas odur ki, ruhdan düşməyin. Birincisi, yolda keçilməz maneələr olmayacaq, bütün çətinliklərin öhdəsindən gəlməyin bir yolunu tapacaqsınız. İkincisi, çətin dövr nisbətən qısa olacaq, müsbət tendensiyaların təsiri tezliklə güclənəcək. Artıq iyulun ortalarında çoxlu yeni imkanlar görəcəksiniz və bundan sonra bu daha da güclənəcək. İyulun ikinci yarısında xoş sürprizlər ola bilər. Yaxın vaxtlara qədər başqalarının problemlərini həll etməklə məşğul olan oxatanlar nəhayət onlarla məşğul olacaq və diqqətlərini öz işlərinə yönəldə biləcəklər. Həm işgüzar, həm də dostluq münasibətlərinin başlaya biləcəyi xoş tanışlıqlar, görüşlər mümkündür. Bəzi oxatanlar maraqlı romantik səyahətə çıxacaqlar. Oğlaq bürcü. İyul ayı işgüzar baxımdan əlverişli olacaq. Bəzi böyük layihələri həyata keçirmək üçün yaxşı aydır. Onları tək məşq etmək lazım deyil, yaxınlıqda planın həyata keçirilməsində kömək etməyə hazır olan insanlar olacaq. İş təklifləri istisna edilmir ki, bu da karyera yüksəlişi üçün çoxlu imkanlar açacaq. Əsas odur ki, bütün çətinliklərin öhdəsindən gəlməyi və uğur qazanmağı bacardığınızdan şübhələnməyin. Vəziyyətlər istədiyiniz kimi olmadıqda özünüzə inamı qoruyub saxlaya bilməyəcəyinizdən çox şey asılı olacaq. Böyük alışlar və mühüm əməliyyatlar mümkündür və uzun müddətli hüquqi qarşıdurmaların uğurla başa çatması istisna edilmir. Ay mirasın alınması, əmlakın bölünməsi və bütün əlaqəli sənədlərin icrası ilə bağlı məsələlərin həlli üçün əlverişlidir. Bəzi oğlaqlar şəxsi münasibətlərlə bağlı bəzi vacib qərarlar verməyə hazır olduqlarını anlayacaqlar. İyul ayı köçmək, evlənmək, ailə həyatının başlanğıcı üçün əlverişlidir. Həm də pozduğunuz üçün peşman olduğunuz əlaqələri yenidən birləşdirmək imkanı verəcək. Dolça bürcü. Ay qeyri-bərabər, narahat olacaq. Necə davranmaq, ilk növbədə nəyə diqqət yetirmək dərhal aydın olmayacaq. Son vaxtlara qədər yaxşı münasibət qurduğunuz insanlar çox dostcasına davranacaqlar, onlarla ünsiyyət qurmaq daha çətin olacaq. Tez başa düşəcəksən, ciddi məsələlərdə yalnız öz gücünə güvənməlisən, çətin ki, kiminsə səni vaxtında dəstəkləyə bilsin. Həmişəkindən daha çox əmək mübahisələri olacaq. Bununla belə onların faydalı olacağına, həqiqəti müəyyənləşdirməyə kömək edəcəyinə və ya bir neçə mümkün həll yolu arasından ən yaxşısını seçəcəyinə şübhə yoxdur. İyulun birinci yarısında kiçik maliyyə itkiləri və gözlənilməz xərclər mümkündür. Daha sonra daha əlverişli vaxt gələcək, uğurlu əməliyyatlar, nağd pul daxil olmaları və gəlir artımı ehtimalı var şəxsi münasibətlər ay ərzində müsbət tendensiyaların təsirinin üstünlük təşkil edəcəyi sahədir. Çətin anlarda belə yaxınlarınızın dəstəyini hiss edəcəksiniz və bu mütləq optimist qalmağınıza kömək edəcək. İyul romantik səyahət və ya bal ayı səyahəti üçün idealdır. Balıqlar bürcü. İyul ayına təkcə sizin üçün faydalı olmayan bir şeylə başlayın. Ayın ilk həftəsi sosial tədbirlərdə, xeyriyyə tədbirlərində iştirak etmək üçün doğru zamandır. Siz nəinki başqalarına kömək edəcəksiniz, həm də faydalı əlaqələr quracaqsınız. Bəzi balıqlar da əvvəllər bilmədikləri istedad və qabiliyyətləri özlərində kəşf edəcəklər. Adi işlər çox mürəkkəb görünəcək, yəqin ki, yeni bir şey götürmək istəyəcəksiniz. Belə bir fürsət olacaq, lakin maraqlı problemlərin həllinə baş vurmazdan əvvəl adi məsələlərlə məşğul olduğunuzdan əmin olun və ən uyğun olmayan anda diqqətinizi onlardan yayındırmaq məcburiyyətində qalmayacaqsınız. Biznes dəyişiklikləri mümkündür. Bəzi balıqlar çoxdankı həmkarları və ya iş ortaqları ilə yollarını ayıracaq və tez yenilərini tapacaqlar. Buna görə heç bir problem olmayacaq, əməkdaşlıq xoş və maraqlı olacaq. Bununla belə iş və şəxsi münasibətləri qarışdırmamaq vacibdir. Ailədə xoş hadisələr mümkündür. Onlar planlarınıza təsir edə bilər, əvvəllər ikinci dərəcəli hesab etdiyiniz şeylərə diqqət yetirməli olacaqsınız. Ancaq bu da həyəcandan daha çox sevinc gətirəcək.